Qeyd edə bilərəm ki, bu günlərdə Azərbaycan və Türkiyə prezidentləri səviyyəsində işğaldan azad edilmiş Azərbaycan ərazilərində yenidən qurma və restorasiya işlərinin necə planlaşdırılması haqqında müzakirələr gedir. Bunu Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy bildirib. Onun sözlərinə görə, Ermənistan uzun illər ərzində işğal altında saxladığı Azərbaycan torpaqlarında mədəni irsə qəsd edib. Bu torpaqlarda infrastruktur və yenidən qurma işləri ilə yanaşı mədəni, tarixi əhəmiyyətə malik abidələrin, arxeoloji yerlərin restorasiyası da ön plandadır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın qarşıdakı həftələrdə Azərbaycana edəcəyi səfərdən sonra bizim də Qarabağın yenidən qurulması və restorasiyası ilə bağlı fəaliyyətimiz intensivləşəcək deyə Türkiyəli nazir bildirib. Türkiyənin ən qısa müddətdə mədəni, tarixi abidələrin bərpası, qorunması istiqamətində bölgədə işlərə başlayacağı, bunun da öz növbəsində turizmin inkişafına təkan verəcəyi diqqətə çatdırılıb. Nərmin Aydınqızı, Baku TV.